Azərbaycan Təsvir İncəsənətinin bünövrəsini xalq sənətimiz təşkil edir. Bütün rəngkarlıqda, qrafikada, heykəltaraşlıqda hamısı xalq sənətinin əsasında inkişaf edir. Və bu xalq sənətlərindən biri də bədii metal işləmədir ki, biz məşğul oluruq. Tarixən bədii metal işləmə 4 növ üzrə dəmirçilik, zərgərlik, gümüşbəndlik və silahsazlıq növləri üzrə inkişaf edir. Yaradıcılıq prosesi 4 mərhələdən keçir. Onun birincisi ideyanın yaranmasıdır, ikincisi ideyanın formalaşmasıdır. Bu ikisi rəssamın təfəkküründə formalaşır. Sonra eskiz mərhələsi gəlir və nəhayət axırda işin işlənməsi. Eskiz olandan sonra artıq material hazırlığı başlanır. Burada müəyyən yumurlar istifadə olunur. Onlar hamısı bax bu qurğuşun təbəqə və bu lövhələr üzərində çıxarılır. Bunların diriləri, xırdaları var. Onu deyim ki, bu əsadı içərisində də bunun xəncər yerləşir. Gümüş əridilir, belə müxtəlif ölçülü simlər şəklinə salınır. Şəbəkə işləri üçün Azərbaycanda oykar deyirlər, iki simin bir-birinə burulması. Ümumiyyətlə filiqran kimi sənətkarlar tanıyırlar, bunlar hazırlanır və bunların əsasında artıq görürsünüz, burada başqa detallar da var ki, o bir-birinə burulmuş simlər artıq burada vasitən keçirilərək yastılanıb ki, müxtəlif formalara salınır. Bu prosesdən sonra yəni lövhələr tökülür, bu gördüyümüz fon hissələr gümüş lövhələrlə işlənilir, sonra onun üzərində bu yumurlar və simlər müxtəlif kompozisiyalar qurulur. Ağacın yanmaması üçün burada bu hissədə bu üsuldan istifadə edirik. Bunlar xüsusilə də qalyanlar işlənəndə müxtəlif, yəni əsas hissələri ağaçdan olan materiallarda bundan istifadə edirik. Qalanı karelka ilə işlənilir. Bizim məşğul olduğumuz sənətdə tək bədii metal işləmə yox, bir neçə sənətin sintezi var. Yəni, tək metal işləməni bilməklə bu işləri ərsiyə gətirmək mümkündür. Çünki burada bədii ağac işləmə işləri var, bədii sümük bəndlik sənətin nümunələri var, zərgərlik qarışır bura, silahsazlıq və s. Bu əsanın baş hissəsinin yoğunulmasıdır. Sonra digər bir əsa da bu artıq hazır vəziyyətdədir. Burada bu qartal başının yoğunulmasıdır, ağacın özünün işlənməsidir. Bunlar artıq bədii ağac işləməyə gedib çıxır. Metal işləməyə ikinci bir sənət qoşulur burada. Artıq burada buynuz, ağac, gümüş. Üç təbii materialın sintezindən əmələ gəlmiş sənət nümunəsidir. Və yaxud da digər bir qəlyanda artıq burada yenə gördüyümüz kimi ağac və ağac ancaq pardaqlanıb, əlavə bir iş aparılmıyıb üzərində və ebanitdən, gümüşdən istifadə olunub. Artıq üç materialdan da burada istifadə olunub. Sonra digər bir işdə burada gördüyümüz kimi bu artıq belə bir ox bıçağıdır. Burada təbii cüyür ayağından istifadə olunub. Artıq burada da cüyür ayağının qurudulması, texnologiyası düzgün aparılmalıdır, saxlanılması bilinməlidir ki, bu xarab olmasın. Çox suallar verirlər ki, bəs bunu neyinirsiniz ki, bu xarab olmur. Bunu ancaq güyədən qorumaq lazımdır. Bu illərlə qalan bir şeydir, yəni xarab olmur. Bu silahsazlıq nümunəsidir. Gördüyünüz kimi burada rəssamın öz təxəyyülü olan bıçaq kompozisiyası verilib. Bizim xalq sənətimiz gələn turistlərin də çox diqqətini cəlb edir. Çünki o qədər zəngin milli ornamentlərimiz var, o qədər gözəl kompozisiyalarımız var ki, heyran qalırlar. Hər bir sənət əsərində onu yaradan xalqın, onu yaradan xalqın nümayəndəsinin ürəyi, qəlbi, bədii, estetik görüşləri yatır. Ona görə də hər bir sənət əsərindən o xalqın həmin dövrdəki dünya baxışını, dünya görüşünü müəyyənləşdirmək mümkün olur. Bu da bir qədər ağır sənət olsa da çox şərəfli sənətdir. Xalqımıza baş ucalığı gətirən bir sənətdir. Və çox istərdim ki, gənclər biraz bu sənətin çətinliklərindən qorxmasınlar. Mən indiyə qədər müraciət edən bütün gənclərimizə çalışmışam ki, sənətin bütün sirlərini, bütün incəliklərini öyrədim. Və ümid verici gənclər də var, hansı ki, bu sahədə işləyirlər. Məsələn, Qazax rayonundan
Gafur adlı tələbəm var ki, artıq gözəl işlər eləyir. Ona çox ümidlər bəsləyirəm ki, gələcəkdə bu sənətimizi daha da inkişaf elətdirəcək. Onun kimi də digər gənclərimiz də gərək çətinlikdən qorumasınlar. Şərəfli bir sənətdir və bunu inkişaf elətdirmək, davam elətdirmək lazımdır.